Hər bir xalqın özünə məxsus adət-ənənələri var. Onların bəzilərinin etimologiyası bəllidir. Bəzilərinin isə yaranma səbəbi unudulub. Bunlardan biri də may ayında toybusaq qurmamaqla bağlıdır. Elə ki, may ayı gəldi, hamı toy etməyə qorxur. Xalq arasında bir inam formalaşıb ki, mayda toy etmək olmaz, düşər-düşməzi var. Mayda qurulan ailə tez dağılar. May ailə həyatı qurmaq üçün ağır aydı və s. kimi inanclarla insanlar may ayında toy etməkdən imtina edirlər. May ayında demək olar ki, şadlıq saraylarında çox az sifariş olur. İyun-iyul aylarında isə bir gün boş yer tapmaq olmur. Bəs insanlarımız bunun səbəblərini necə, nə ilə izah edirlər? Nəyə görə may ayında toy etmirlər? Mövzu ilə bağlı TV Müsavatın əməkdaşları paytaxt sakinləri arasında sorğu keçirib, onların fikirlərini öyrənib. O xalq arası, onu bizim o xaçpərəstlər yaradırlar, boş ay deyirlər. Xeyr, elə deyil. May ayının ən gözəl, ilin ən, baharın ən gözəl vaxtıdır. Eləyərlər, eləyirik də. O vaxt onu deyibdilər, yəni o ermənilərin qondarma bir söhbəti idi. Elə bir şey yox. Mən eşitmişəm. Necə belədir? O bizim sözdür. O vaxt ermənilər deyir ki, mayıs vayıs ona görə. Ancaq may ayı ən sevimli aydır. Həm toy da eləmək olar, hər bir şənlikdə eləmək olar. Mən dönən toyda idim, laf bir əla keçdi, çox gözəl idi. Xeyr, əzizim, may ayı ən gözəl aydır. Bizim bilmirəm, millətimiz niyə may istəmir? May ən gözəl fəsilin ayıdır da, yaz ayıdır. Düzdür, ona görə bütün cavanlara deyirəm ki, hamısı may ayında evlənsinlər. Yanlış fikirdir, mənimiz toyum elə mayda olub. Mən də elə işləmişəm, ancaq niyə, mən bilmirəm. Ancaq mənlə rastlaşıb da, yəni, neçə dəfə may ayında həqiqətən evlənəndən sonra boşanmış. Eləyən eləyəcək, eləməyən də eləməyəcək. Mən qarşı çıxamlarım. Mayda olmaz ki. May ayında evlənib sonradan problem yaşayan ailələr görmüşsünüz? Eşitmişim. Mövzu ilə bağlı restoranlardakı vəziyyəti də öyrənməyə çalışdıq. Uzun illərdir bu arada mətbuatda çoxlu təbliğatda aparılmana baxmayaraq. Düzdür, əvvəlki illərə nisbətən son dövrdə biraz tərpəniş olduq. Bir neçə toylar keçirildi, yəni ayın sonuna kimi də var. Yəni, istər istəməz, amma digər aylara nisbətən may ayında toyların olmamasının səbəbini qismən müxtəlif cür yazılır. Yəni, dini ayinlərlə yazan var, nə bilim, tibbi, bioloji yazan var, qan nə bilim, dövranın may ayında aktivləşməsi, nə bilim, nə. İl arasında çox müxtəlif fərziyyələr yazır. Yəni, hələ ki, ona düzgün tək cavab verən olmayıb. Bəs restoranlar həmin müddətdə necə tənzimlənir, necə iş fəaliyyətini görür? Restoranlar həmin müddətdə nə var, onu işləyir, nə eləmək olar. Yəni, məcbur eləmək olmaz ki, gəlin mayında toylayın. Az miqdarda toylar olur. Təbii ki, biz də çalışırıq ki, vəziyyətdən çıxaq. Bu ad günlərdir, banketlərdir, müxtəlif tədbirlərdir, keçirilir. Yalnız bu toy məsələsinə gəlində biraz digər aylara nisbətən may ayında seyrəli olur. Ramazan ayı müddətində və Məhərrəm ayı müddətində toylar keçirilmir. Həmin müddətdə biz məcbur qarşısında qalıb bütün işçi heyətini məzuniyyətə göndəririk toylar başlayana qədər və tam fəaliyyət dayanır. Son olaraq ilahiyyatçı Emil Rahiloğlu da mövzuya dini tərəfdən aydınlıq gətirib. Dini əsas belədir ki, burada 4-5 gün bundan sonra İmam Sadıq Əleyhissalamın şəhadəti gəlir. May ayına